musiqini dərk eləməyimlə, daha sonra əxz eləməyimlə irəli gələn bir şey. Saz əlində olan hər bir kəs mənim üçün doğmadır. Anar bugün Tovuzumuzun kənd istedadı deyib və bugün əlində saz bu məclisi təbrikə gəlməz qonaqlar. Ömər, böyük aşıqlarımızın, aşıq Sevim Bozalğanının, aşıq Əkbərin, aşıq Çofur Ələskərin adlarını sadalasan qutarası deyil. Bu böyük aşıqları bugün yorulduq. Onların böyük sənətinin davamçısı Anar bəyə meydan vermək istəyirəm. Buyursun. Yatlar